Aynurə Xudiyeva. Salamlayıram hər kəsi, bütün Azərbaycan xalqını və Qarabağ sevənləri. Mən Aynurə Xudiyeva, Helpcop Agensiyası Yardım Cəmiyyətinin rəhbəriyəm. İşimiz, yəni bizim fəaliyyətimiz odur ki, yardım insanlara, yardıma ehtiyacı olan insanlara dəstək, kimsəsizlərə dəstək olaq və hər zaman belə yerlərə gedirik. Amma belə bir vədimiz oldu ki, bizim Qarabağ futbol komandamız qrupa düşərsə, yəni onlar bizi sevindirsə, biz də uşaqlarımızı, kimsəsizlərimizi sevindirəcəyik. Allaha qurban olaq, Allah da niyyətimizi eşitdi, bizim niyyətimiz qəbul oldu, Qarabağ komandası yer tutdu, qrupa düşdü. Mən Qarabağı təbrik edirəm. Bundan da böyük nailiyyətlərimiz olsun inşallah və arzulayıram ki, inşallah ki, belə bir tədbirimizi Qarabağda da keçirdək. Hər kəs burada çox-çox köməyi dəyib, köməyi deyən hər kəsə təşəkkürümü bildirirəm. Eyni ilə də Qarabağ komandasının burada dəstək olub və eşq olsun Qarabağ komandasına və mənimlə birgə burada bu təşkilatçılıq eləyən Nurlan bəyə təşəkkürümü bildirirəm. Və bizlərə dəstək olan vasitəçilərimizə təşəkkürümü bildirirəm. Allah hamımızdan razı olsun. Əvvəla sizə minnətdarlığımı bildirirəm ki, gəlib çəkirsiniz, bir media kimi işıqlandırırsınız buranı. Deməli, bugün bizim məqsədimiz yəni, həm uşaqları sevindirmək idi, həm də Qarabağın ən əsası, həm uşaqları sevindirmək, həm də Qarabağın Çempionlar Liqasında qrupuna düşməsi bir növ uşaqlarla qeyd edir. Mən ümumiyyətlə bu görüş niyə təşkil olundu, onu deyim. Yəni, bilirsiniz ki, Qarabağ kafanın hər gün oyundan qabaq, yəni hər kəs sosial şəbəkələrdə bir şey arzu edirdi, biri hərə bir şey arzu edirdi, hədiyə alacaq, nə edəcək. Mən fikirləşdim nə edək ki, cəmiyyətə xeyirli ol bir şey olsun. Mən də dedim, Qarabağ Çempionlar Liqasının qrupuna düşsə, hər uşaq evində ziyarət təşkil edəcəm. Və Qarabağın Çempionlar Liqasının qrupuna düşməyini uşaq evində qeyd edəcəyik. Və mən şükür olsun ki, Qarabağ düşdüyü qrupa və mən Qarabağ klubuna, klub rəhbərliyinə müraciət elədim bu haqqında. Sağ olsun Əmrah bəy, həqiqətən də həmişəki kimi söz xahişimizi yerə salmadı. Nurlan bəyə minnətdarlığımı bildirirəm, Qarabağ mətbuat xidmətinin rəhbəri. Hər cür dəstək göstərdi, özləri təəssüf olsun gələ bilmədi, müəyyən öz işlərinə görə, komanda daxil işlərinə görə gələ bilmədilər. Hər cür dəstək göstərdi, həm öz adımdan, həm Aynur xanım adından minnətdarlığımı bildirirəm, həm Helpcop Xeyriyyə Cəmiyyətinə də öz minnətdarlığımı bildirirəm ki, Aynur xanım başda olmaqla dəstək göstərdilər, sağ olsunlar. Biz bu cür uşaq evlərində, qocalar evində ziyarətləri testi təşkil etmək lazımdır. Çünki bu uşaqların bizdən genəldə heç bir fərqi yoxdur. Yəni olsa-olsa bir fərqi var ki, onların valideyni yoxdur, bizim valideynimiz var. Gəlin, yəni üzümü insanlara tuturam, yəni xahiş edirəm artı dərəcədə bir insan olaraq xahiş edirəm ki, bu böyük bir iş deyil, bunu görmək böyük bir iş deyil. Bu sadəcə insanın vəzifə borcudur, bu artıq boynumuzdakı vəzifədir. Belə tədbirlər tezli təşkil etsinlər, uşaqları sevindirsinlər, gözəl bağlarımızı. Yəni, sizə də minnətdarlığımı bildirirəm kanun rəhbərliyinə ki, gəldiniz, təşkil etdiniz. Müğənnilərə təşəkkürümü bildirirəm Çınara xanıma, bir Fərhad bəyə və digər gələnlərə təşəkkürümü bildirirəm. Yəni, hamınız çox sağ olun gəldiniz. Qarabağı təbrik edirəm. İnşallah Qarabağın qrupdan çıxmağını qeyd edəcəyi hamı ilə bir yerdə. İnşallah o vaxtı yayıncı Nurlan bəy, Rəşad Sadıqov başda olmaqla hər bir iştirak edəcək. Yəni bunu mən öz boynuma vəzifə kimi götürürəm və bunu da eləyəcək. Hər birinizə minnətdaram, gəldiniz, balaca uşaqları sevindirdiniz. Çox sağ olun. Qarabağ futbol komandasını dəstəkləməkdən Azərbaycan dilləri gələn əzmi ilə və əzmi ilə qarabağ, Azərbaycan
halkımız, canımız, ruhumuz, Qarabağımız, milyonlarla Azərbaycanlı ürək sizinlə böyük.